Müttefiklər qrupu Ukraynaya bir il ərzində 1 milyon puat toplayıb tədarük etməyə hazırlaşır. Bunun NATO-nun baş katibi Jens Stoltenberg bildirib. Onun sözlərinə görə NATO-nun 20 müttəfiq üzvü Ukraynanın minalardan təmizlənməsi üçün koalisya yaratma məsələsində də razılığa gəlib. O bildirib ki, bu Ukrayna əhalisinin qorunmasına yardım edəcək. Baş katib eyni zamanda qeyd edib ki, Amerika Birləşmiş Ştatlarının Ukraynaya yardım ayırması ilə bağlı qərar verə bilməməsi faktının təsirini artıq görürük. Alyansın rəhbəri Birləşmiş Ştatların bu yardımın təsdiqlənməsi ilə bağlı qısa zamanda qərar verəcəyini ümid etdiyini də qeyd edib.